Deməli, bildiyimiz kimi həbs qəti imkan tədbiri seçilmişdilər. 3 aylıq, 3 aylıq həbs qəti imkan tədbiri. Həmin həbs qəti imkan tədbirindən vəkillər olaraq şikayət vermişdi. Həmin şikayətə baxıldı. Həmin Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 182.2-ci maddəsində 3 ilə qədər maksimum cəza azadlıqdan məhrum etmə cəzasıdır. Yəni az ağır cinayətlər qrupuna aiddir. Biz indi cinayət işin mahiyyətini biz bu günləri mübahisələndirmirik, amma baxmayaraq ki, qanunsuz ədalətsiz hesab eləyirik. Və verdiyimiz şikayətdə təmin olunmadı. Mən bir neçə qərar əldə eləmişəm. Bu ümumiyyətlə bu maddə deyək də işlək maddə deyil. Amma belə Azərbaycan Respublikası Bakı şəhərində və Abşeron yarımadasında təqribən 500 minə qədər qanunsuz tikili var. Amma baxsanız çox nadir hallarda bu maddə ilə cinayət işi qaldırıb və bir neçə hökm əldə eləmişik və qərarlar da indi sorğu da verəcəyik ümumiləşdirməyə ki, görək bu cinayət işi üzrə ümumiyyətlə neçə nəfərə həbs qəti imkan tədbiri seçilib. Təbii ki, yoxdur, çox nadir hallarda 1-2 ola bilər 10 il, 15 il statistikasını götürsək. Bu da ondan irəli gəlir ki, yəni həbs qəti imkan tədbirinin seçilməsinin əsası yoxdur. Əziz Orcovla keçən həftə biz görüşdük. Saxlanma şəraitindən heç bir şikayəti yoxdur. Normaldır, səhhəti normaldır. Bugünkü çıxışında da münasibətində bildirdi ki, mən bu jurnalist fəaliyyətimlə əlaqədardır. Mən bir ildən artıq orada iş aparmışam. Lap qanunsuz idi, əsaslı idi. Xəbərdarlıq eləyə bilərdilər. Yerli idarə, bələdiyyə orqanları, yerli idarə etmə orqanları. Belə bir xəbərdarlıq olmayıb. Və mənim evimdə, mənzilimdə aparılan axtarış da o səviyyədə, yəni 40-dan çox hüquq mühafizə orqanının əməkdaşı iştirak eləyirdi, binanı mühasirəyə almışdılar, ofisi mühasirəyə almışdılar. O da əsas verir ki, yəni mənim bilavasitə sırf jurnalist fəaliyyətimlə əlaqədardır, Kanal 13 fəaliyyəti ilə əlaqədardır.